Lionel Messi yenidən Barcelona'da çıxoş edə bilər. Fransa mətbuatındakı xəbərlərə əsasən, o bu addımı son maçlarda baş verən hadisələrə görə atmak istəyir. Artıq Leonun atası, Jorge Messinin Katalonyalıların rəhbərliyi ilə danışıqlara başladığı bildirilir. Futbol tarixinin ən bahalı transferi Neymar da PSG-dən gedə bilər. Paris klubu artıq Braziliyalı oyunçunun xidmətində maraqlı deyil. Çempionlar Liqasındakı son fiyaskodan sonra heyətdə köklü dəyişikliklər etməyi planlaşdıran rəhbərlik Neymar üçün gələn təklifləri dəyərləndirəcək. Xatırladaq ki, Sambaçı 2017-ci ildə 222 milyon avroya Barselonadan Pesajuya keçib. Qeyd edək ki, Liqa 1-in 28-ci turunda baş tutan PSG-Bordo görüşündə azərkeçlər hər iki futbolçunu fitə basıblar. Messi və Neymarın topa hər toxunuşu fanatların aqressiyasını səbəb olub. Əlavə etdik ki, hər iki futbolçunun məvacibi yüksək olduğundan onların PSG-dən getməsi inandırıcı görünmür. Reala səfərdə 1-3 hesabı ilə udduqdan sonra Kral klubunun rəsmilərinə hücum çəkən Pesaje rəhbəri Nasser Əl-Xəlayifi ilə bağlı da qərar verilib. 48 yaşlı funksioner vəzifəsində qalacaq. Lakin Fransa kollektivində bir ayrılıq qaçılmazdı. Əl-Xəlayifi transferlərin nəticəsindən narazı olduğu üçün idman direktoru Leonardo klubdan gedəcək. Onu bu postda Tottenhamin icraçı direktoru Fabio Paratici-nin əvəzləməsi gözlənilir.